Yanvarın 2-si saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Elxan Əvəzlinin öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları Baş Leytinant Yusif İsmailov, Kiçik Gizir Amir Cəlilzadəni və Kiçik Gizir Rafael İbrahimovu qəsdən öldürməsi faktına görə başlamış cinayət işi üzrə Hərbi Prokurorluğun İstintaq İdarəsində istintaq aparılır. Baş prokurorluqdan verilən məlumata görə bugün Elxan Əvəzliyə Cinayət Məcəlləsinin 120.2.7-ci maddəsi ilə ittiham elan edilməklə Füzuli Hərbi Məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib.